Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Vətəndaşım ərzaqlarını gətirdiyi Türkiyədən ərzaqlarını bu şəkildə Azərbaycan Naxçıvan gömürlüyü bu şəkildə beləcə eləyir, əlinə qoyur. Bu haqsızlıq deyil mi? Naxçıvanın Sədərək gömrük məntəqəsindən çəkilən görüntü təsadüfi deyil. Hər gün onlarla vətəndaşın üzləşdiyi vəziyyətdir. Sadəcə bu dəfə kimsə özündə cəsarət tapıb bunu videoya çəkərək ictimailəşdirib. Naxçıvanın keçmiş iş adamı Məmməd Qurbanov bu iddianı irəli sürür. Qeyd edək ki, ovqat.com-un baş redaktoru Heyda Oğuz ötən gün Facebook səhifəsində Sədərək gömrük komitəsində baş vermiş özbaşınalığın videosunu paylaşmışdı. Videoda bir vətəndaş Naxçıvan gömrükçülər tərəfindən əmlakının məhv edilməsinə etirazını bildirir və Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbovu qanunları ayaq altına atıb tapdıyan Muxtar Respublika gömrükçülərini cəzalandırmağı xahiş edir. Heydər Oğuz isə Naxçıvan gömrük orqanlarında tez-tez baş verən bu kimi özbaşınalıqların Muxtar Respublikanın gömrük komitəsinin sədri Səhət Həbibbəylinin atası, akademik deputat İsa Həbibbəylinin qızıl yumurtlayan qələminə arxayınçılığından irəli gəldiyini bildirmişdi. Atasının mətiyyəsi ilə Naxçıvan kənd xudasını görən Səhət Həbibbəyli Muxtar Respublikanı necə çapıb talamasının sorağı indi Türkiyədən gəlir deyə yazan Heydər Oğuzun bu fikirləri ilə razılaşmayan iş adamı Məmməd Qurbanov kiçik torpaqlardakı bütün özbaşınalıqların yeganə günahını Muxtar Respublikanın Ali Məclisinin sədri Vasif Talıbovda görür. Naxçıvan gömrüklərində özbaşınalığın həddinin aşmasının konkret səbəbləri var və bu səbəblərin birbaşa səbəbkarı Vasif Talıbov və ailə üzvləridir. Əvvəllər çətin də olsa Muxtar Respublikanın iş adamları gömrüklə dil tapıb müəyyən dərəcədə iş görə bilirdi. Talıbovun Sovetabadlı yeznəsi Fəxrəddin Culfa el arasında Fəxi adlanan şəxs gömrük məntəqəsində yüksək vəzifəyə gətirildikdən sonra hər şey dəyişdi. Məhz həmin Fəxi rəsmi yaxud qeyri-rəsmi bir şirkət yaradıb bütün idxalı Talıbovun himayəsi sayəsində özünün inhisarı altına aldı. Naxçıvanda nə qədər böyük, kiçik yaxud orta sahibkar var idisə, hamısına Talıbovun tapşırığı ilə süni əngəllər, təzyiqlər yaradıldı və onlar bizneslərindən uzaqlaşdırıldılar. Beləliklə, Fəxinin idxal monopoliyası genişləndi və gücləndi. Üzdə görünən bir-iki sahibkar qalıbsa da, onlar da faizə otutduruldular deyə Məmməd Qurbanov yazır. Onun fikrincə, əmlakı Sədərək gömrüyündə dağılan qadının üzünü Vasif Talıbova tutub imdad diləməsi bu mənada quzunun qurddan mərhəmət ummasına bənziyir və Krılovun məşhur təmsilini yada salır. Naxçıvan ancaq özünün 17% xərcini qarşılayır, qalanı isə Azərbaycan tərəfindən dotasiya kimi verilir. Bu sözləri kanalımıza müsahibəsində Heydər Oğuz deyib. O, bildirir ki, Naxçıvan gömrüyündə özbaşınalıq hökm sürür. Ətraflı müsahibin öz dilindən dinləyək. Naxçıvan cəmaatı açığı, yəni belə deyək də, güya dotasiya ilə dolanır. Azərbaycan hökuməti ora dotasiya ayırır. O dotasiyada o Vasif Talıbov və onun əqrabaları, qohumları, oğulları, ailəsi tərəfindən mənimsənilir. Bu il Azərbaycan hakimiyyəti ora 430 milyon manat hardasa dotasiya ayırıbdır. Siz təsəvvür eləyin ki, hər il bu dotasiyalar ayrılır. Bu dotasiyalar amma o Naxçıvan əhalisinə gedib çatmır. Və Naxçıvan əhalisinə gedib çatmadığına görə də deməli, bu kimlər tərəfindənsə mənimsənilir, mənimsəyən şəxslər də Naxçıvanın rəhbərliyidir. Naxçıvan o belə deyək, büdcəsinə biz baxsaq, görərik ki, Naxçıvan ancaq özünün o 17%, yəni xərcinin 17%-ni Naxçıvan özü çıxardır. Qalan hamısı Azərbaycan tərəfindən dotasiya kimi Naxçıvana verilir. Niyə 17%-ni topluyur? Onun da səbəbi var. Çünki orada bir monopoliya var. Orada o monopoliya əslində dəfələrlə artıq qazanır, amma onu göstərmir, göstərməyə ehtiyac görmür, qeydiyyata almır və beləcə o belə deyək, o vergilərdən gizlədilmiş pul vəsaiti özləri mənimsəyirlər və üstəlik dotasiyanı da mənimsəyirlər. Bu da istər-istəməz Naxçıvanın inkişafının qarşısını alır. Siz təsəvvür eləyin, digər rayonlardan fərqli olaraq Naxçıvan
həm də gömrükdən qazanılan pullar da Naxçıvan özünə qalır. Yəni deyək ki, digər rayonlarda gömrükdən qazanılan pullar hamısı gəlir Azərbaycan gömrük komitəsinin büdcəsində formalaşır, büdcəsində yığılır və eləcə o Azərbaycan büdcəsini artırır. Hər il bilirsiniz ki, 2 milyard, 3 milyard, 4 milyard Azərbaycan gömrüyü Azərbaycan büdcəsinə pul verir. Amma Naxçıvan gömrüyü ona aid deyil. Naxçıvan gömrüyü özü-özünü dolandırmaq üçün ancaq özündə qalır. Siz təsəvvür eləyin, bütün bunlara baxmayaraq Naxçıvanın o illik qazancı, illik vergi yığımı cəmi cümlətanı 80 milyon dollardan o üzə keçmir, 80 milyon manatdan. Halbuki tək gömrükdən 200 milyon, 300 milyon pul qazanmaq olar. Siz bilirsiniz ki, 4-5 dənə Azərbaycanın xaricə açılan qapısı vardı. Onlarından da ən əhəmiyyətlisi Naxçıvandır. Necə olur? Azərbaycanın digər gömrük qapıları 2 milyard, 3 milyard, 4 milyard pul qazandırır. Amma Naxçıvan 83 milyon, ümumiyyətlə 83 milyon bütövlüklə Naxçıvanın o verici yığımı olur. Yəni tək bir gömrük də burada tək gömrükdən də söhbət gedir. Burada həm də istehsalatdan söhbət gedir. Burada həm də o digər o verici yığımlardan da söhbət gedir. Amma biz deməli burdan ortaya çıxan nəticə nədir? Naxçıvanda yığılan bütün pullar, Naxçıvanın bütün varidatı həm oradan oğurlanır, həm də Dataşiya kimi Naxçıvana verilmiş puldan oğurlanır. Muxtar Respublikada bu ilin yanvar-aprel aylarında 46 milyon 559 100 manatlıq kənd təsərrüfatı məhsulları istehsal olunub. Bildirilir ki, bu 2021-ci ilin müvafiq dövrü ilə müqayisədə 3,9% çoxdur. Bu dövr ərzində diri çəkidə ət istehsalı 8837 ton, süd istehsalı 26950 ton olub. 2021-ci ilin müvafiq dövrü ilə müqayisədə ət istehsalı 6,2%, süd istehsalı isə 1,4% artıb.